Kuda şükür işlerim bir tak oydu. İna ku bola eken ku bar eken ku ahir taptım mı? Azandan bana heklarım ağrıp gitti benim bazar ailene verip. Çocuğa et kalla atan bazar enen bazar. Bir tak oydu bir tak oydu işlerim. Ne gap bu oldu? Ne çok kısık tutturuz? Kısık bir mağam azankı gelin peşinki dört buraya atırız. Jalüzyi karab girmeyen dükkanım kalmadı. Yine iş dükkanında vibram köp. Bakası baş kere kırandam arzan. Sifetem yaksı. Yine ne? Ölçem alır. Dastakke, ustanokke, mut. Ama bir de bir sayıda adama kaytım ben. Bulacak bakası şuraydı. Ahır bir ne sakanda. Sodalaş balamın ahır. Usman'a doğru mu geppim? Ava ava. Sodalaş balamın buladı. Size yakkan bu haber bir absor etmeyiz mi? Kılamaz. Basın zapisini. Zapis gitti ucu. Esselamu aleyküm aziz yurttaşsa. Hemen gitmemden bilen borsanız gerek. Jel yüzünü. İn arza sıfetli yakşayın taptım dostu adresimiz. Rai Center Bazar. Yine Rai Center Bazarımızın tılla damar trafikteki darabazasından. Şunun gelesilerden. İbı. Hişotke bak o. Giyin bazara girmeyin. Şunun yan başında. Jel yüzü dükkanımız Jel Aşkan. Halan yerizme sarıştığına dostlar. Ben bir şöyle gelesi. İyi yaksı şöyle de. Üzeriniz bile sayım işte hemen. Başta görüp yaksını. Yaksını yaksa tapkan bazım sarı ilin gelme. Ve tepsi iç anda görelim. Gen. Ağa gen gen. Bana gelin. İnan ki sivercileriz tayar. Tayarlak koyupmaz. Bol dolu adı tutturuyorsun. Gelin. Bir, halka bir şunlu yeri bağladığını bir göster akır. Oldu. Gep yok. Mahsen dükkan yaktı. Silahı bir karide Allah bu an. Gep meşleriniz yaktı. Hem ben mahi yaktı. Şunu bana sabır. Boldu. Ayrıca bir tane halk biraz etsin. Bir bakan yandan bakan ayrıca bir temiz mi? Boldu. Kan gelin yani. Ağası bir yandan bakalanı ayrıca mı? Bulanıca sonundan şuna başına. Bulanımız kvadrat metre 100 milyon son. 100 milyon son. Çayla gelin. Brüzyl memin son satılgan. Hmm. Adna tonni. Erkıl sivete bağımına. Kendinizlere demir buladı. He, demir mi? Şuna metubar beyin lava, kendinizler yine. Plasmas posa arzarak yürüdü. Yine kırışkelere. Şulanına yetibar beyin la şöylelerine. Belirleri plasmas posa arzarak buladı. Bu nerselerimiz 200 mil son yine. Kvadratı. Yine. Buna merkez rengi bak renk. Halan var, her kili güllü, arkada süvetleri var. Son imin nüvaratlarımız var yine. Adna tonlini kalını. 170 mil son. Son imin nüvaratlarımız var. 190 milyon son yine. Bunlarım zor. Kuhnelere, spandilere koysa zor düşerdi. Son imin varyantlarımız bayına. 170 milyon sonla. Halasa imin varyantla bayına. Altın sivit. Bunlarımıza 200 milyon son kvadrat metri. Kendileri demirden bulan. Eğer belirleri plasmas ne oladan olsa bakası yine düşerdi. İmin varyantla bayına. High tech. Bunlarımıza 200 milyon son. High tech varyantla. Halasa beyanda yine kımmatrak varyantlarımız var. İranski, Turetski, Jalizilerimiz var beyanda yine. Gelin geliyiz. Bunlarımız Türkiye'ninki. Bunların 5 kıl süveti var yine. Gep yok lege, mağa yaktı dostlar. Bu nersemiz yine İranlıki. İran'dan gelen. Hmm. Bam, elde tül, arkası saç tabu oladı. Hmm. Ne? Bir anı yine, işletip görsün hemen. Bir anı tülünü çıkarıp şuradı. Ayağını zaçtan çıkarıp pişirdi. Hmm. 100% kıvaçlı tosadı. Üstleri saçakla boladanan. En benesel şunun içinde. Kvadrat metre 300 mil sonundan. Kim bu varyantlarımız ile tur eski? Bularımız 400 mil sonundan. Bularımız am şunun için. Bir an terapi. Tüm ne dedi? Ayağın terapi zaçtan iki. Hmm. Halasanız zaçtan diklek koyu veresiz. Yaktı gerek olsa. Bularımız am erkıl sivetleri bağ. Katalog kalasan katalogdan seylesen bala. Barıp ölçüp alıp ustanof getip beremiz. Yine. Bulağımız karıştı sivet. Bulağımız altın sivet. Bulağına karıştı. Bulağına gök sivet. Az bulanam moda tuttu iş sivetlerden. Köp koyu tuttular. Açık sivetler. Bulağ ne dedi şimdi bulağ? Bulağımızdan şu 200 mil sonuna ile güldüler. Aha. Her kıl sivetler bağ. Bularımızdan 200 adna tonlini kalını haytek. Bularımızdan şu. Kim halasa imdat işlerim yasap bere veremiz imdat finay. Ay şekilde işlere. Eğer ullarak darvaza olsam imdat yasap veremiz inay. İmdat finay. Darvazanın üstüne ne nelere işine yasap bere veremiz inay.
Min nümayətlərimiz amma. Yə dostlar. Xalasan min nümayətlərimiz bayınay. Fotojaloji. Hə, rəsim. Xalağa rəsim çürüb bərəm. Rəsimdən çürüb bərəm. Adam rəsimin əmmi. Farkı yox. Nə o rəsim olsam çürüb bərəm əmmiz. Rəsimini görsətsə oldu bizərə. Mənə jaloji da birinci iş dişim bunu. İndi xalığa adam rəsimi çürüb biləmən. Jalojanı çürsəb oladı. Kuhnilərə olsa meyvələni çürsə oladı. Bu indi ballan xalasana yaxşı şişədir. Ki, imini nərsələrimiz amma inək. Aynan özündə durad inək. Bu nərsələri köpüncə kuhnilərə qoydurdular. Açıqanda bəkləyəndə mişət vermir inək. Xalasa dəpəyə diklənədi. Xalasanız dəpədən pəsə düşədi inək. Xayirlə gün. Zor əcdə barı yəməkdir. Bu nərsələrimizdən imunda katalogu var. Şöyədən səhli verədi inək. Gəngədiyiz? Qarmoşke. İnək. Bunam 50 xil turu var inək. Bunlarımızda kvadratı 200 min sondan başlanadı 300 min sona çəkdi. Yipka kalınına karıydı. İnək. Hər xilisi var inək. İmin nivayatda gəldi inək taza. Ata çeyinti olur. İmin nivayatlarımız var inək. Xalasa kuhunni meybələ maslab. Xalasa aynan ramına maslab koya verədi. Bən damma inək vibirlar. İnək. İşlarımız taza gəldi inək. İnşallah 2024-cü il çıxan nəsə işlə inək. İnək. Hər xilisi. İnək. İmin da inək ata çeyinti olur. Ax xilları var inək. Ata çeyinti olur. Trend də ku. Xalasa güldü və cəba. Ağzı imin da inək. İnək. Mənam 50 xildən artıq turba mənam inək. İnək imində güllü variantları var inək. Bu nəsələrimizə meydan tapı vermiydi bu nəsələ. İnək. İnək. Güllü xilları inək. Xalanla zakazı tədi ölçəyimiz taxlap bərlə verədi. Öyünə barıb ölçə balamız. İş kataloglanıb barıb. Yine dostlar. Öyünə çakırsa. Xalanız deyət buyur öyrətsə. Vibur ki. Əsasisi baxala. Mənə yaxdı dostlar. Baxalanı əgər yenə gəlsələr, onlara marza atıb bərəmiz. Başqa yerdə şunu arzalaq gördük desə, şunu arza atıb bərəmiz yenə. Qayıtıb skitcə. Əsası sodalaşıb biləsə, sodalaşıb. Hava. Bazar. Bolacaq quşu deyən getmək bu midir? Xalasa imin nivayətlarımız amma adam bizə inək. Xalanın tavarını səylidi, üstünə işin dətib, saçaqları atıb zötüb bərəmiz. Bu nəsələrə əddini pul qoşuladı ki, bu kvadrata girmidi. Bu nəsələ, məsələn, pərdən özü pul çıxadı, əddini qoşuladı mı inək. Xalanın tavarına qoysa oladı, imin inəm qoysa oladı inək. Ki, imin nivayətlarımız amma inək. Bunlarımız iri təpərdə oxşu deyək, deyək ki. Bunlarımızda... Mündə tartılan mı tartın qan, neçə gözümüz? Bunlarımız yan başa yığınlanadı, vertikalını inək. İnək. Bunlarımızda kvadratı 350 mindən 450 min sona çək. Ki, bunun imində kalınlığa koriyyantlar amma, gəlin gəliyiz. Bu nərsələrimiz 400 mindən 450-yə çək, tavarına qara. Bunlar Türkiyənin iki buladı. Bunların bir zor yeri bir yeri bulaşsa, bir danası alıb, əddini yuyub, daxı qoya verəsə, da inək, əddini inək. Mənam hər xil sveti var katalogda, 50 xil tavarı var. Jalizalarımızda en arzanı özü 120 min somdan başlanarədi. Şunalımıza 100 min soma çüşürdük inək. İnək, hər xil sveti, hər xil nələri var. Kəndizləri dəmir boladı. Əgər plasmas bolsa, ondan yenə gəliş hesab oladı. 100-dən başlanadı, ta 200 min soma çək bu katalogumuz inək. Kin, qaytasma bunlara? Qaytamız, gəlişdirib bərəmiz. Köprək bolsa köprək qaytamız. Dostlar, bu qaranla, bu vibra qaranla da bu. İşin üzündən çıxırlım bu aynayın. Bu nərsələrimiz dik ilə baytaladı. İndi bu aynayın qaranla. Bunlarımız ştor, turetski. Yenə. Kim bir andam taza kataloglarımız var. Bunam görsün. Mini görüb birindən asa. Mən həməsini gördüm, axirə gəlib iş örün yaxdıma, doğrusu, məmlələri çox ki Aqqandan həm qaytaman deyini, bana gəlin gəl inə Aqqandan yenə görünüşləri inə Qarantiyə mi ba? Ba, mexanizmə, mənəsəsənə qarantiyə Xalan rəzmədə zötüb bərə verəmiz Min xıldan artıq jalizimiz bağ. Kiyən avu taza gən katalogdan bir görsətib ərin. İmunda inək 2024. İmunda inək qaytək qoyan atları. Bunu gördüm axı, mənə görmədim. İnək. Bunu dam inək. Ava inək. Bula axırı gən inək. 2024 qaytək qoyan atları inək. Bularımız güllü qoyan atları inək. Hər xılısı qoyan inək. Barıb ölçəmiz. Rəzmənlə qədər zötüb bəllə verədi. Başqa cəzi var. Vibur köp. Min xıldan artıq vibr var. Köp.
Bu aramız high tech, Adna Tony, gülsüz. Kıykili var. Xalan sveti var, xalan rəzmirdə. Gev yok ne? Dostlar, pəstə nömrlə koyamız dükkanın neyəsini. Bir mola telefonlaşıb. Məlumatla sonra hesab vermeyelə telefonlaşıb. Geçen izlerim Muradı Telegram'da yazsanız da hərkələyinə jalüzlərinin rəsimlərini taşıdılar, təlləb durub. Büyütməsiniz izlerim Muradı. Ağa bularam, silahın yaxayın gəlməz. Hava, sizlə televizyon pastaf gələrəm bağ. Televizyon pastaf gələrimizə mərkili 700 min sondan başlanadı şişkinələri. 2000'dan açar. Bu nərsələrimiz taza gəldi. High tech. Ak sveti, onda kara sveti var. Pastafkanın hər xil rəzmirləri var. 1 metrdən tutub ta 2 metr açarın hər xil. Pastafkanın dastab kəmiyyə tip bələmiz. Şəhər boyla. Bana yaktı dostlar. Yürüb, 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 yürüb. Ahirə tapdım. Baxasam yaxşı. Üzərini məmin əsəm sərə. Nada səhk buladı, Weber köp. Dastabkə, ustunabkə, ölçəmbə, mod deyidi. Çıxıb gələ verə sizə, gəsəkinizə. Yanlışım isə, doğru təllav. Sizə təpsi yətəmən. Təllavda, dəşməkdə dostlar. Pəstəm növmə ilə durdu, tutayıb ötkənimiz deyib. Beymələ bana sağıza, bulamayın.